Şəkidə zibil maşını yaşlı kişini vurub. Hadisə şəhərin Çingiz Mustafayev küçəsində baş verib. Şəki Kommunal Təsərrüfatı İstehsalat Birliyinə məxsus avtomobil zibil daşması ilə məşğul olarkən şəhər sakini 88 yaşlı Paşa Mərdanovu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan Paşa Mərdanov Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.